Bizim en büyük alimimiz Şeyh Saduk. Şeyh Saduk. O dört kitabdan birinin sahibi. El Fekih kitabı ki var. Men la yahduruhul fekih. Onun sahibi. İndi görürüz Şeyh Saduk azanın hakkında necə sert çıxış edir. Bu onun cevabı. Dikkat. Deməli, Mən La Yahduruhul Fəqih kitabı səhifə 112-də 897-ci hədisdən sonra Şeyh Saduq rəyin bildirir. Dikkat edin kəlmələrinə. Qala musannifu hadəl kitab hadə huvəl azanu sahih. Azanın kəlmələrin qeyd edilir. Orada Əşhədü ənnə Əliyyən Vəliyullah kəlməsi yoxdur. Həyyə ələ xeyirlə əməl var. Necə ki, gündə azan vermirsiniz. O tərzdə də amma vilayətə şəhadət yoxdur. Şeyx buyurur, Şeyx Saduq, Hədə huvəl əzanu sahih. Düzgün azan budur. La yuzadu fiha. Nə əlavə olunsun, və la yunqasu min. Nə də oradan bir şey əskilsin. Şeyx Saduq deyir ki, bir dəstə müfavvidə Allah onlara lənət eləsin, hədis uydurublar, diqqət edin, hədis uydurublar və hədisin mətninə nə salıblar? Və zədu fil əzan Muhammed və alu Muhammed xeyrul bəriyyə. Azan vermirsən, Peyğəmbərə şəhadətdən sonra və yaxud burada qeyd olunmur. Azanın hər hansı bir yerində Peyğəmbər və onun əhl-i beyti ən xeyirli Allahın yaratdığı bəndələrdir. Belə bir azan fəsillərinə əlavə olunur. Və fi bazı rivayətin, bu bir qisim rivayətlərdə və deyir onlar bir qisimdə rivayətlər uydurublar, Bə'də əşhədü ənnə Muhammed Resulullah salavat zikreli Muhammed Allahümme salli ala Muhammed Ali Muhammed əşhədü ənnə Aliyyən Vəliyullah Peyğəmbərə şəhadət verdiyidən sonra şəhadət verirlər kimə? Peyğəmbərin canişini Əli Əleyhisselama Və minhum mən rəvə bədəl zəlikə əşhədü ənnə Əliyyən əmir əl-müminin haqqan. Deməli, üç tərzdə hədis oldu. Bir qisim, Peyğəmbər və onun əhl-i beyti ən xeyirli varlıqlardır. İkinci qisim hədislər, Həzrət Əli Əleyhisselam Allahın vəlisidir. Üçüncü qisim, Həzrət Əli Əleyhisselam müminlərin həqiqi əmiridir, imamıdır. Şeyx Saduq deyir, bu qeyd olunanların hamısı haqqdır. Amma azan üçün deyir bunlar. Bunlar hamısı haqqdır. Amma azanda belə bir şey gəlməyib. Şeyx Saduq deməli, Əşhədü ənnə Əliyyən Vəliyullah deyəni nə deyir? Lənət deyir. Özü də ona deyir, o nədir? Təhfiz əhlindəndir. Yəni, əhl-i beyti öz məqamından malik olmadığı məqama qalxızan şəxs kimi zərbəliyir və tənqiddir. İndi görək Şeyx Tusi nədir? Şeyx Tusi. Bu kitabı ver mənə. Bu kitab Şeyx Tusinin Misbahil Mütəhəccid. Qədim kitablarımızdandır. Həmən bu kitabda Şeyx Tusi azanı necə verməyi bütün şiyələrə neynir? Öyrədir. Dikkat edin. Səhifə bu çapnanı 22-də buyurur. İndi azanı burada necə var? Oxuyuram. Deməli, Allahu Əkbər 4 dəfə, Əşhədü ən la iləhə illallah mərrətəyin 2 dəfə, Əşhədü ənnə Muhammed Resulullah Allahümme səllə Mərrətəyin 2 dəfə Peyğəmbərə şəhadətdən sonra görürüz nə gəlir? Həyyə ələs-sala Mərrətəyin O da 2 dəfə Həyyə ələl-fəlah O da 2 dəfə Həyyə ələ xeyr-əl-əməl O da 2 dəfə Allahu Əkbər 2 dəfə La iləhə illallah 2 dəfə Gündə verdiyiz azan amma Əliyyən Vəliyullah yoxdur.